Tarih yazmak işte herkese nasip olmur, ama o bunu bacarabilmişdi. Hərçənd uzun zamandır uğurları yada düşməsə də. Söhbət veteran futbolçu Rövşən Əhmədovdan gedir. Əslində özü demiş, gənclik illərində doğru qərar versəydi, indi hər şey başqa cür ola bilərdi. Bir vaxtların həsrətlə izlənilən çempionu zirvədəki yerini qoruya və hazırki sıxıntılarını yaşamazdı. İllər sonra gol kralını yenidən gündəmə gətirən koronavirus pandemiyası oldu. Sovqat aldığı zaman çəkilən şəkli bir anda onu hafizələrə geri qaytardı. Şəkil haqlı olaraq futbolçunun narazılığına səbəb olduğundan elə biz də onu ekranda göstərməyə etik hesab eləmirik. Amma o fotonun izinə düşdük və Rövşən Əhmədovu tapdıq. Zirvədən tədricən enən çempion bizə öz həyat hekayəsini danışdı. Elə biz də onu sizinlə paylaşırıq. Futbol üzrə Azərbaycan çempionatının qalibi bombardiri. Stadionları coşduran, vurduğu qollarla azarkeşlərin sevimlisinə çevrilən Rövşən Əhmədov. Azərbaycan çempionatları tarixində ən çox qol vuran futbolçulardan biridir. Çempionluq üçün mübarizə aparan klublar bu qol kralını transfer etmək uğrunda yarışırdı. Formasını giyindiyi Turan, Kəpəz, Viləş və Şəmkirdə çempionatın müxtəlif mükafatlarını qazanıb. Qızıl, gümüş və bürünc medallar əldə edib. Azərbaycan kubokunu başı üzərinə qaldırıb. Birinci Azərbaycan çempionu olanlardan biri mənəm. 94-95-ci ildə Azərbaycan. Fenerbahçe'nin Turan komandası oynadı. Ondan sonra həmin sezon 4 ildən sonra mən yenidən kəndə komandasına dəvət aldım, qayıtdım. 95-96-da. Həmin ildə Dalbada kitabın çempionu oldum. Sonra ildə keçdi. İkinciyə tutdu Kərpas komandası. Onun da nəhayət bir zor. Sonra bir dəvənə çempion oldu. Sonra mən ondan sonra Viləşə dəvət aldım. Getdim Viləşdə oynadım bir sezon. Karyerasının sonlarında Neftçidən transfer təklifi alsa da doğma komandasına Kəpəzə qayıtmağı üstün tutur. Hansı ki, Kəpəz də həmin dövrdə maliyyə sıxıntıları çəkir və futbolçuların maaşlarını vaxtında verə bilmirdi. Bəlkə də bu qərar Rövşənin ən böyük səhvi idi və futbolçu bu səhvini sonra anlayacaqdı. Mənə nə qədər dedilər ki, qal, Neftçidə oyna, mən qalmam ki, gedəm Gəncəyə. Gəldim Gəncəyə, Gəncəyə gələndən sonra bir-iki il vaxta kesildi. Yəni burada dolanış çox zərf etdi. Yəni oynadım, tutduğumuz pulu ala bilmirdik. Nə bilim, pul yiyilirdi, belə deyim. Kim yiyirdi, o özü bilər, Allah bilər. Yəni mən açar saymıram. Kim yiyirsə də bizim pulumuzu onu özü bilir. Rövşən Əhmədov vurduğu qollarla klubuna qələbə və pul qazandıranda illər sonra ehtiyac içərisində yaşayacağını düşünmürdü. Elə düşünmədiyi də başına gəldi. Ən çətin müdafiələri yaran və vurduğu qollarla hər qapıya yol tapan hücumçunun karyerası başa çatdıqdan sonra yüzünə heç bir qapı açılmadı. Nə Futbol Federasiyası, nə şərəfini qorduğu klublar, nə də ki vaxtı ilə birlikdə oynadığı komanda yoldaşları Rövşəni yada saldı. Unudulmaq onu incitmişdi, amma taleyi ilə də barışmışdı. Bəlkə də heç vaxt düşünməzdi ki, bir gün bütün ölkə yenə ondan danışacaq. Amma bu dəfə futbolçu kimi yox. Karantin dövründə qapısını döyüb, maddi vəziyyəti yaxşı olmadığı üçün ona yardım gətirildi. Sovqatı utana-utana qəbul etdiyi vaxt çəkilən fotoları sosial şəbəkələrdə sürətlə yayıldı. Futbolçu o şəkili çəkib paylaşanları qınayır. Deyir ki, ən azından onun üzünü göstərməyə bilərdilər. Bəlkə də xeyir bundaydı. Vaxtı ilə Rövşənin müraciət etdiyi dost tanışları, Futbol Federasiyası ona köməkli göstərməyib, illərlə işsiz qalmasına göz yumublar. Axı Rövşən heç kimdən vəzifə filan istəmirdi. İndi Rövşən illər sonra yenidən hər kəsin yadına düşüb. Futbol Federasiyası, yerli idman məktəbləri və imkanlı şəxslər. Mən deyim, lazım odur ki, bu bodəziyyə çəkmişəm bu futbolda. Mən də istəyirəm ki, haradasa işləyim, uşağın gözünün qanına kölgə olmayayım, işləyim, ailəmə çörək gətirim. Nəvəm mən görəndə baba konfit aldım, sağlısı ürəklə eləyim. İndi o da yox. Mən belə imkan olar, o həmin karofkadan düzəldim, mən də aparıb ki, nəsə oruz asardım. Evimdə oruz asardım, bir 10 nəfər yığıb, onu mən eləyərdim. Amma birinci gündə mənim ona gücüm çatmır axı. Özüm özümə gücüm çatmır. Mən nətə kiməsə yardım. O futbolçudur və özü kimi futbolçular yetişdirmək istəyir. Futbol Federasiyasından Rövşənin vəziyyətinə münasibət öyrəndik. Qurumun mətbuat katibi Firuz Abdullah bildirdi ki, məsələdən xəbərdardılar.
Veteran futbolçunun indiyə dək niyə məşqçi kimi işə götürülmədiyinə gəlincə, federasiya rəsmisi bunun üçün C kateqoriyasının tələb edildiyini dedi ki, Rövşənin də həmin dərəcəsi yoxdur. Bu dərəcənin alınması üçün bir ay vaxt və 500 manat pul lazımdır ki, indiyə dək həmin vəsaiti nə dostları, nə də ki federasiya rəsmilərinin Rövşən üçün ödəmək ağıllarına gəlməyib. Yəni Rövşənin çox sevdiyi futboldan uzaq düşməsinə səbəb cəmi 500 manatlıq kurs imiş. Ən aşağısı 8-9 il işləyirəm. Bu dəqiqə özüm fəhləli edirəm. Belə deyim, mən utanacaq, yəni ailəm dolandırmaq üçün utanmaq şey yoxdur. Təhsil idman məktəbində fəhlə işləyirəm. 125 manat maaş alıram. Rövşəni incitsə də bir neçə gün əvvəl paylaşılan şəkil öz işini gördü. Futbolçunun dərəcə almaq üçün kursa yazılması və ödənişini üzərinə götürən tapıldı. Artıq Rövşən öz sevimli peşəsinə qayıda biləcək. İndi o tələbələrinə futbol məşqləri ilə yanaşı həyat dərsi də keçəcək. Ona görə həyat dərsi ki, bir də kimsə Rövşənin taleyini yaşamasın.